Salam, Ninin mətbəx vaxtında xoş gördük sizləri. Bugün sizinlə ev sulu çox dadlı lahmacun hazırlayıram. Bu dəfəki videomun fərqi video şəkilli deyil, şəkil formasında sizinlə paylaşıram. Ərzaqları hər zaman kimi videonun altından qeyd etmişəm. Xəmirimizi yoğuruq. Bu dəfəki xəmir elə də mayalı xəmir deyil və xırda-xırda kündələr ayırıq. Kündələr sanki kutab xəmir etdiyiniz kündələr formasında olsun. Ətimizi çəkirik. Tərəvəzləri kubik formasında xırda-xırda doğrayırıq və yenidən ətlə birgə üzərindən bıçaq köməliyinə gedirik. Tuz istiyot vurub yaxşı-yaxşı yoğururuq. Açdığımız kündələri nazik formada açırıq və üzərinə əti ehmallıca yayıb öncədən qızdırdığımız sobada 5-10 dəqiqə qızarmağını gözləyirik. Narahat olmayın, çiğ ət olsa da nazik formada yayılan ət çox gözəl şəkildə pişir. Çox dadlı alındı, mən bəyəndim. Siz də bəyəndinizsə bəyən butonuna basmağı, kanalıma abunə olmağı, fikir və rəylərinizi koment hissəsində yazmağı, zil səsini açıq qoymağı unutmayın. Hələlik, ninin vaxtından bu qədər. Hələlik.